Bu halda vergi məcəlləsinin 87-ci maddəsinə əsasən vergi ödəyici tərəfindən yazılı ərizə ilə vergi orqanlarına müraciət oluna bilər və 45 gün ərzində həmin vəsaitin qaytarılması həyata keçirilir. Və yaxud da ki, vergi ödəyicisinin öz istəyi ilə növbəti vergi öhdəliklərinin hesabına aid edilə bilər. Burada bir məqamı diqqətə çatdırmaq lazımdır ki, vergi məcəlləsinin 179-cu maddəsində əlavə dəyər vergisindən artıq yaranmış vəsaitlərin qaytarılması ilə bağlı xüsusi norma nəzərdə tutulmuşdur, yəni digər vergilərdən fərqli olaraq. Bu norma ondan ibarətdir ki, əgər dövriyyəsinin 50%-dən çoxu 0 dərəcə ilə vergiyə cəlb olunan dövriyyədən ibarətdirsə, bu halda əlavə dəyər vergisindən yaranmış artıq ödəmə vergi ödəyicisinin ərizəsinin təqdim edildiyi tarixdən 20 gün ərzində, digər hallarda isə ərizənin təqdim edildikdən sonra 4 ay ərzində qaytarılması həyata keçirilir.